Deməli, mən verilişlərə gedəndə çalışıram canlı oxumayım. Niyə görə? Çünki təbim gəlmir, inciməsin heç bir musiqiçilərimiz. Elə qarma qarışıq müşahidə edirlər. Mənim səsim yumuşaq səsdir. Dambadam, gumbagum oxumağım ləzzət eləmir də mənə, alınmır. Amma bu ansambla mən sizə çox təşəkkür eləyirəm. Gözəl sənətkarlardır. Təşəkkür eləyirəm, vallaha. Hələ mən o tərəfdə eşitdim sizin. Hə, canlı oxuyun. Bilmirdim. Sən razı üçün olsun. Ay, canlı. Mən bilmirdim, həqiqətən. Siz çox gözəl müşahidə edirsiniz. Bəlkə sizinlə biraz abu havanı dəyişim. Türk mahnısı oxuyun. Hatıralar sarmış oxuyun. Sən də bu Türkiyə ərə gedəndən başımıza bəla oldun. Ay, yox, yox, yox. Türk mahnısı, Türk mahnısı. Türk deyil ki, o, valla. Haça da oxudum, mən yazdım. Hələ orada. Maşallah. Hatıralar sarmış dört bir yanımı. İzin duruyor. Ben seni düşünmek istemesem de bana her şey seni hatırlatıyor. Hatıralar sarmış dört bir yanımı. Baktığın her yerde izin duruyor. Seni düşünmek istemesem de bana her şey seni hatırlatıyor. Şimdi dinlediğim tüm şarkılarda bana her şey...
Bana her şey seni hatırlatıyor.